şəhid ailələri, əziz Qubatlılarımız və hörmətli Allahverdilərimiz. Bugün Sumqayıtımızın bu müqəddəs yerində şəhid kompleksinin qarşısında Şirin qardaşımızın o cümlədən o bir şəhidlərimizin xatirəsini yad etməkdən ötürü bura toplaşmışıq. Şəhidlik elə bir zirvədir ki, ancaq ora seçilmişlər ucala bilir. Şəhidlik bir məktəbdir. Elə bir məktəbdir ki, biz oradan cəsurluğu öyrənirik, biz oradan fədakarlığı öyrənirik, biz oradan vətənpərvərliyi öyrənirik. Bu məqama çatıb Şirin qardaşımız və onun yanında uyuyanlar. Mən düşünürəm ki, onların ruhu bugün şaddır. Ona görə ki, bizim onların vuruşduqları o torpaqlara azaddır. Ali Baş Komandanımız, Müzəffər Ali Baş Komandanımız İlham Əliyevin rəhbərliyi ilə və rəşadətli ordumuzun gücü ilə Qubatlımızı özümüzə qaytarıblar. İndi Qubatlılar bir quruculuq işləri gedir. İnşallah Qubatlılar olaraq biz düşünürəm ki, yaxın bir gələcəkdə doğma Qubatlımıza köçəcəyik Allahın köməyi ilə. Allah vətən yolunda, torpaq yolunda, dövlətimizin müstəqilliyi yolunda canını fəda edən bütün şəhidlərimizə rəhmət eləsin. Bugün məclisimizdə Azərbaycan Respublikası şəhid ailələri, əlilləri və müharibə veteranlarının Müdafiəsi İctimai Birliyinin sədri, hər iki Qarabağ müharibəsinin iştirakçısı, prezidentimiz tərəfindən igidliyə görə medalı ilə və digər medallarla təltif olunan Tahir müəllim bu məclisdə iştirak edir. Onun burada iştirak eləməyi bizim tədbirimizə xüsusi bir rəngarənglik qatır. Ona görə ki, Tahir müəllim kimi qəhrəman övladların varlığı bizə keçmişlə gələcək arasında qırılmaz körpü olduğunu bir daha xatırladır. Biz cəmiyyət olaraq, ictimai birlik olaraq bizim məqsədimiz şəhidlərin həmişə anım günlərini yüksək səviyyədə keçirmək, onları anmaq, unutmamaq, gələcək nəsilə göstərmək ki, məhz bizim ulu babalarımızın yaşadığı, bizim yaşadığımız o torpaqları bizə qaytaran məhz bu şəhidlərimizdir. Allah bir daha rəhmət eləsin. Və dövlətimiz də həmişə şəhid ailələrinin yanındadır. Bunu hamımız bir örnək kimi görmüşük, görürük də. Qubadlı rayon İcra Hakimiyyətinin də fəaliyyəti təqdirə layiqdir. Bugün Malik müəllim burada olmasa da Allahverdi müəllim təmsil eləyir. İctimai Birliyin İdarə Heyətinin qərarı ilə Qubadlı rayon İcra Hakimiyyətinin apardığı bu tədbirlərdə yaxından iştirakı, şəhid ailələri ilə maraqlanmağı, onların problemləri ilə maraqlanmağı, onları həll eləmək yolunda gördükləri işə görə İdarə Heyətinin qərarı ilə fəxri fərmanla təltif edək. Allahverdi müəllim, icazə verin, bunu sizə təqdim edeyim.